Məqsəd ilk növbədə müstəqil yaşamağı test etməkdir. Naxçıvan artıq müstəqil yaşamağı, Azərbaycandan ayrı yaşamağı test eləmək istəyir. Məndə olan məlumata görə sərhədlərin bağlanmasının səbəbi Nazirlər Kabinetinin imzaladığı sənədə əsasən deyil. Bu yolları Naxçıvan hakimiyyəti özü bağlayıb. Səbəb isə Naxçıvan hakimiyyətinin müstəqil yaşamağı test etmək istəməsidir. Bu sözleri Kanal 13 efirində ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. Daha ətraflı video sujetdə. Naxçıvana gəlincə isə, əsas problem oradan çıxdı ki, Naxçıvan yolu bağlandı. Yəni, Naxçıvandan Türkiyəyə gedən yol bağlandı. O, məndə olan məlumata görə ki, tək Türkiyəyə yox, həm də İrana gedən yol bağlandı. Məndə olan məlumata görə bunun bağlanmasının səbəbi heç də Azərbaycan Nazirlər Kabinetinin 2 il bundan qabaq, ya nə bilim 5 ay bundan qabaq, 1 il bundan qabaq imzaladığı fərman sərəncam deyil. Yəni, düzdür, belə də iddialar var ki, güya bunu Azərbaycan hakimiyyəti bağlayıb, Azərbaycan ki, Türkiyə mətbuatı elə verirdir. Azərbaycan Nazirlər Kabinetinin qərarı ilə bağlanıbdır. Azərbaycan həmin qərarı neçə ay bundan qabaq, hətta neçə il bundan qabaq verirdi. Və indi niyə bağlayırlar? Adamlar sual verirlər. Bəli, maraqlıdır. Məndə olan məlumata görə bu yolu əslində Naxçıvan hakimiyyətinin özü bağlayıbdır. Məqsəd, bir neçə məqsəd var. İndi məsə soruşa bilərsiniz ki, məqsəd nə ola bilər? Dönənə qədər Naxçıvan hakimiyyəti bağlamırdı, indi niyə bağlayır? Məqsəd ilk növbədə müstəqil yaşamağı test etməkdir. Naxçıvan artıq müstəqil yaşamağı, Azərbaycandan ayrı yaşamağı test eləmək istəyir. Yəni, açığı belə bir çox ciddi, məndə informasiya vardır. Yəni, Azərbaycanın qərarlarına tabi olma, özünün qərarlarını vermək istəyir. Yəni, öz qərarını verir. Yəni, siz bilirsiniz ki, Naxçıvanla Azərbaycan arasında keçən proqramdadır, dedim. Naxçıvanla Azərbaycan arasında çox ciddi bir iki tirəlik yaranıbdır. Naxçıvan hakimiyyəti tamamilə 5-ci kolona biyyət edib, 5-ci kolonun ayaqlarından, əllərindən öpüb ona sarılıbdır və 5-ci kolonda Azərbaycana qarşı bir direniş göstərir. Məqsəd də odur ki, Azərbaycanı Türkiyə xəttindən ayrılar, Azərbaycanı Avropaya, qərbə meyillikdən ayrılar. Yəni, faktik olaraq burada Azərbaycan hakimiyyətinə qarşı bir təxribat söz konusudur, təxribatdan söhbət gedir. Necə ki, Qaraqalpaqistanda o bir hərəkat qaldırdılar Özbəkistana, Özbəkistan üçün böyük bir problem yaratdılar. Eyni problemin bir bənzərini, bir başqa cürünü Azərbaycanda yaradırlar Naxçıvan vasitəsilə.